Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İran səfirliyi SEPA Pasdaran Telegram kanalında Azərbaycanla bağlı yayılan video görüntülərə münasibət bildirib. Səfirlikdən reportun sorğusuna cavab olaraq bununla bağlı araşdırma aparıldığı qeyd edilib. Vurğulanıb ki, Telegram kanalının İslam İnqilabı keşişçiləri korpusu ilə heç bir əlaqəsi yoxdur. Hər halda belə məlumatlar İran, Azərbaycan, Türkiyə və Ermənistan arasında münasibətləri körülüyor. Xatırladaq ki, SEPA Pasdaran Telegram kanalında mütəmadi olaraq Azərbaycan və Türkiyənin ünvanına təhdidlər səsləndirilir. Erməni mənbələri də bu kanalı İslam İnqilabı keşişçiləri korpusunun rəsmi kanalı kimi təqdim edir.